O xanım bizim bacımız hardan gəlmisən? Qubadan. Quba, Quba şəhərindən gəlib. Ötələm şəhərdə Quba şəhərindən gəlib. Bizim bacımız gəldi börək çatışmamazlığı ilə əlaqədar. Qorubu göstər, anam bax, qorun qorusunda burada da fistul qoymuşlar, dializə gedirdi. Elhamdülillah özü desin. İndi vəziyyəti nətərdir? Dializdən ayrılmışıq bunu. Yaxşı. Bu dializdən ayrıldı, elhamdülillah börəkləri də normaldir. Analizlər belə göstərir, özü desin vəziyyət necədir? Vəziyyətim yaxşıdır. Elhamdülillah, şükürlər olsun. Burada gələndən sonra vəziyyətim çox yaxşıdır. Elhamdülillah, şükürlər olsun. O məsələdən qutardın. Yəni, o dializ özün bilirsən, nə qədər çətin məsələdir. Və indi bu məsələdən ayrılmışsan, hərəkətin yaxşı olub, normal vəziyyətdəsən indi, təzyiqin də ki, maşallah, 115-74, şey 73-də ürək döyüntündür. Sizə kömək olsun, hər şey yaxşıdır. Qalan insanlar nə görsünlər burada, nə edəsinlər sizin kimi insanları? Bizim kimi insanlar, həkimə gedən kimi bas. Qoyurlar şey, diagnozu ki, böyrək çatışmaması. Bəli. Məndə heç bəlkə də böyrək xəstəliyi olmadı. Mən o həkim, bu həkim, bu həkim dedi bu qədər ver, o həkim dedi bu qədər ver. Göndərdilər bizi dializə. Mən bilmirdim dializ nədir. Mən bilməmişəm dializ nədir. Orada ki, mən ayırdım ki, dializ gec oldu. Orada ki, səni tapdım. Şükür edəm sana. Yaxşıyam. Elhamdülillah. Şükürlər olsun inşallah. Ona belə tövsiyə budur ki, əgər beləsi xanım kimi belə böyrək xəstəliyi varsa, əgər hiss edirlər üzərindəki bu vəziyyət var, mütləq müraciət eləsinlər. Nə qədər tez müraciət eləsinlər, həmin qədər onlarda xeyr var. Həmin qədər bilsinlər, düşsünlər ki, hansı həkimi yəni müraciət eləsinlər, peşəkar həkim ehtiyacı var bu məsələdə ki, xəstəni bu bəladan çıxarsın, qutarsın. İnşallah siz razısınız. Gələn səfərlərdə inşallah bir neçə xəstələriniz olsa, mütləq. Allah sizə ömür versin. Çox təşəkkür. Xoş gəlmişsən xala, xoş gəlmişsən. Təşəkkür.